Aprel döyüşlərində mən Xocavənd istiqamətində idim. Gecə martın 31-i həyəcanla çıxdıq. Dedilər ki, düşmən təxribatı törətmək istəyir. Düşmənin Tovuz hadisələrini elədiklərini görəndən sonra biz sakit qala bilməzdik. Müharibəyə qədər ki, 2 ay ərzində yani isti demədən, susuzluq demədən başladıq mövqeyi hazırlamağa. Artıq gün ortaydı, biz 9 kilometr irəliləmişdik. 2 dənə kəndi az öyrənmişdik. Gəldi, deyici komandir, ölməmişəm, ölməmişəm. Əlini belə qaldırıb, bir yumruğuna gəldi. Onda mən onu qucaqlı bağladım. Keçdiyi biz Valın istiqamətində onların müşahidələri var idi. Həmişə mənə arzum idi ki, mən o Valdan o tərəfə keçsəm, bizim Səngərdən o tərəfə keçsəm, o torpağı öpədəm. Yəni buradakı orada mənim döyüş yoldaşlarım da gördülər ki, mən əyildim o torpağı öpdüm ki, yəni bu torpaq üçün biz nə qədər can qoyuruq, nə qədər əziyyət çəkirik. Baş leytenant İskəndərli Pərviz Rafiqoğlu 1993-cü il fevralın 20-sində Şərurun Xanıqla kəndində olmuş. 1999-cu ildə Şərurun 2 nömrəli orta məktəbində başlamışam. 2007-ci ilə qədər orada təhsil almışam. 8-ci sinifə qədər. 8-ci sinifi bitirəndən sonra məndə hərbiyə maraq oyandı. Birincisi, müəllimlərimə təşəkkür edirəm ki, orada gəlirdilər. Hərbi lisiyaya daxil olmaq barədə bizi məlumatlandırırdılar. İkincisi də öz valideynlərimə təşəkkür edirəm ki, mənə hərbiyə getməyimə yəni özləri də böyük səy göstəriblər. O vaxt mən arzuladım hərbini, özləri də razı oldular. 2007-ci ildə sənədlərimi verdim, şuralara qəbul oldum, 3 il ərzində orada oxudum. Oradakı komandir heyətlərimə həmişə təşəkkür eləmişəm, bizi doğru istiqamətləndiriblər. O vaxtı baş leytenant idi, indi Pakon leytenantı Cəfərov Naib. Qırbaqda mən bölük komandirim olubdu. Sağ olsun, o da bizi böyük güzəşlər, böyük köməklər elibdi. Biz bu hərbi yolunda irəli gedik. 2010-cu ildən başladım Azərbaycan Ali Məktəbinin birinci kursuna. İldən Azərbaycan Ali Məktəbinin birinci kursuna başladım. Bir il ümumi qoşun dərsləri keçdik. Bu vaxtda bizə deyirdilər ki, bəs ixtisas seçimi olacaq. Kim hansı ixtisası? Müəllimlər var idi. Bizə ixtisasları bəyəndirirdilər. Hansı ixtisas yaxşıdır, hansı ixtisası keçsəz daha məsləhətlidir. Mən artilleriyanı seçdim. Topçu olmağı seçdim. Yəni, gözəl ixtisasdır, xoşum gəlir. Çox istəyirəm, ixtisasımı sevirəm. Artilleriyanı seçdim və yəni orada klubda adım artilleri stansiyasına çıxanda mən biraz kövrəlmişdim həmin vaxtı ki, mən istədiyim ixtisasa düşdüm. Sonra 2014-cü ildə Azərbaycan Ali Məktəbini bitirdim. 2015-ci ili oxudum mərkəzində bir il kurs keçdim. Başladım tam komandir fəaliyyətimə, topçu. Aprel döyüşləri vaxtı mən tam komandir idi. Bateriya komandirim var idi, sağ olsun. Elşad Abuşov. Döyüşün gedişində, aprel döyüşlərinin gedişində Allaha and olsun, o insan tam komandirləri döyüşürdü bizdə. O da durmuşdu başımızın üstə. Əlin qoymuşdu. Belinə bizə baxırdı. Biz də döyüşürdük. O da bölük bateriya idarə edirdi həmin vaxtı. Dedi ki, baxın tam komandirləri, bu sizin üçün təcrübədir. Gələcəkdə bu sizə lazım olar. Mən bateriya komandirim, mənə bu sözü dedi. Biz özümüz də belə bunun üzünə döndük, baxdıq ki, bunu nə danışır? Biz müharibədəyik. Təcrübə nədir? Hələ biz onda gənc idik də, gənc tam komandirəyik.
təcrübə nədir? Döyüşdə belə şey olar. Sonra bu döyüşlər başlayanda mən həqiqətən də gördüm ki, o insanın dediyi sözdə həqiqət var ki, biz aprel döyüşlərində ən azı bu döyüşün heç olmasa bir müəyyən faizinin təcrübəsini yığmışdıq, bilirdiyinə necə eləmək lazım. Aprel döyüşlərində mən Xocavənd istiqamətində idim. Gecə martın 31-i həyəcanla çıxdıq. Dedilər ki, düşmən təxribat törətmək istəyir. Açıq-açıq kolonları görsənir. Düşmən təxribatın qarşısını almaq üçün həyəcanla çıxdıq. Yəni, həmişəki fəaliyyətimiz yerinə yetirir. Düşmən bunu dəfələrlə təşkilənməyə çalışırdı orada. Biz də öz növbəmizdə, öz mövqələrimizi tuturduq yerə. Düşmən də görürdü ki, biz də çıxdıq mövqələrimizi, avtomatik yerinə otururdu. Amma aprel döyüşlərində elə olmadı. Düşmən hücum əməliyyatı həyata keçmək istədi. Onun layiqli cavabını aldı. Aprel döyüşlərində yenə şəhidsiz, şükür Allah, itkisiz, yaxşı döyüşdük, bizim bateri yaxşı döyüşdü. Ən böyük xatirələrdən biri odur ki, orada bir tanış var idi, gəldi mənə dedi ki, sən niyə 5 gündə evə zəng eləmirsən, sən axtarırlar, evdə hamı narahatdır. Onda da işıq yox, set yox, telefon yox. Ondan sonra gəldim evə zəng elədim, anam biraz kövrəlmişdi. Nuraliyev Allah verən var, indi qazidir, mənlə bir yerdə döyüşübdü. Çox yaxşı, savadlı artilleristdir, savadlı topçudur. Onun fəaliyyəti çox oldu, onun köməyi çox oldu bateriyamız üçün. Bateriyan ən təcrübəli tam komandiri deyək də, ən təcrübəli, ən yaxşı, ən örnək götürdüyümüz, həmişə olmaq istədiyimiz zabit kimi formalaşmış insan o idi. Yəni, şəxsən mən onun kimi zabit olmaq istəyirdim. Yəni, mən leytinant idim, o baş leytinant idi, o da tam komandir, mən də tam komandir. Mən gənc idim, amma təcrübəli idi. Mən ona baxırdım, onun fəaliyyətlərinə baxırdım. O nə eləyirdisə döyüşlər vaxtı mən də onu eləyirdim. Və hal-hazırda da onun elədikləri ilə gedirəm, öz bateriya komandirim də elədikləri ilə gedirəm, heç də peşman deyiləm. İstər bu döyüşdə də onun elədiklərini, o ikisinin elədiklərini gördüm, mənə xeyirlərini gördüm, istər aprel döyüşlərində elədiklərini. Vətən müharibəsi başlayana qədər biz hazırlıq dövrünə keçirdik. Yəni, necə düşmənin Tovuz hadisələrini elədiklərini görəndən sonra biz sakit qala bilməzdik. Təlimlər olmasa, keçdiyimiz təlimlər olmasaydı, bu döyüşlərdə biz çox əziyyət çəkərdik. Hansı ki, biz orada öz səhvlərimizi, öz iradlarımızı özümüz görürdük. Və yuxarı komandanlığında həmişə sağ olsunlar ki, birinci məqsədi o idi ki, bu təlimlər vaxtı bizə irad tutmurdular. İradı bizə göstərib başa sardı və kömək eləyirdilər. Deyir də, bunu belə eləsən daha yaxşı olar, daha tez olar, daha çevik olarsan. Bizi belə öyrədirdilər və təlimlər son vaxtlar aralıqsız olurdu. İstər ümumi zabit kateqoriyasında keçirilən dərslər, bizə öz öhdəliyimizi təzdən bizə başa salırdılar. Kimlərsə nə isə qaranlıq qalıbsa, öz ixtisasımıza görə nə isə zəif bilirsə, elə sağ olsunlar, insanlar gətirmişdilər, elə təcrübəli zabitlər gətirmişdilər ki, bizi təzdən bu döyüş üçün hazırlayırdılar. Onlar bizə nə eləyəcəyimizi geniş izah edirdilər. Və ondan sonra da ümumi quru qoşundan təlimi olanda biz topçulara aparırdılar ki, baxın, kimlər nələr eləyəcək, fəaliyyət nələrdir, kim harada olacaq. Və yaxud da ki, bizim öz təlimlərimiz olanda, artilleri təlimləri olanda, yenə bizi, məsələn, başqa bölmənin artilleri təlimidir, biz aparırdılar, yenə də baxırdıq. Və ən incə detal, ən yüngül detal mərmilərdirsə, mərmilərin çeşidlənməsi və mərmilərin xarakterləri. Mərmilərin xarakterinə qədər bizi yığıb təzdən başa salırdılar. Onun nəticəsində biz döyüşdə qələbə qazandıq. Düzdür, əziyyət çəkdik təlimlərdə. Biz deyirdik, bu qədər təlim nəyə lazımdır? Biz hələ fikirləşirdik ki, bu qədər təlim, birdən-birə bu qədər təlimlər olmamış, bu qədər kurslar olmamış, bu qədər əziyyət çəkməmişdir. Yayın istisi, haramı, çölü. Sonra gördük ki, həqiqətən də onun bəhrəsi var.
Sağ olsunlar ki bize o təlimləri keçiblər. Toz hadisələri olanı. Mən onu oxuyub, rəhmətli Mahmudov Rəşad. Mən onu oxuyubdu. Eşitdim o xəbərini, şəhid olub. Biz də öz növbəmizdə həyəcanla qalxmışdıq, yerimizi tutmuşduq. Və sonra gördük ki, bu belə ola bilməz də, bunun cavabı verilməlidir bu düşmənin. Yuxarı komandanlıqlar da gəldilər, bizim öz atış mövqələrimiz olur. Atış mövqələrindən əlavə bizə atış mövqələri hazırlamağı dedilər. Müəyyən yerlərə koordinatları göstərdilər ki, siz burada durun, bu yerdən atış mövqəyə hazırlayasın. Və biz o 2 ay ərzində, müharibəyə qədərki 2 ay ərzində, yəni isti demədən, susuzluq demədən başladıq mövqəyə hazırlamağa. Yəni, onda da hamının, belə deyim, içində bir həvəs var idi. İçin mənim daxil bütün əsgərlərimdə, bütün müddətdən artıqlamda o həvəs var idi ki, bu olsun da, bu olsun, artı da bu haqq yolunu tapsın da, belə olmaz. Əziyyətimiz nə bizə boş gəlirdi, o əziyyət deyildi bizim. Çünki biz bilirdik, biz onları qazdıqca, hazırladıqca, biz bilirdik ki, biz nəsə olacaq, müharibə olacaq. Biz onu hiss eləmişdik. Ona görə də həvəslə iştirak edirdik. Həmin qazıntılarda, həmin mövqələrin tərtiblənməsində. Həm öz növbəsində bizə dərslər keçirilirdi. Zabitlərə xüsusi dərslər keçirilirdi. Əsgərlərə biz özümüz dərslər keçirdik. Müddətdən artıq top komandirlərimizə həm özümüz dərs keçirdik, həm divizyon idarə heyəti dərs keçirdi. Plus ixtisaslılarımıza gecə şəraitində döyüş, gündüz şəraitində döyüş, gecə işi, hamısını dərsini təzədən keçirdik. Sentyabrın 25-i biz həyəcanla qalxdıq düşmən təxribatının qarşısını almaq üçün. Düşmən artıq pik həddə çatdırmışdı təxribatı. Çox böyük, yəni mən müşahidə məntəqəsini qazanda, müşahidə məntəqəsi işləyəndə belə hələ döyüş başlamamışdan düşmən avtomatdan atırdı. Müşahidə məntəqəsi də biraz düşmənə yaxın olur ki, ərazini görə bilək. Mən öz müşahidəmdə idim, ayın 25-indən qalxmışdım müşahidəmə. Bateriyam da arxada döyüşə hazır idi, atış mövqeyini tutmuşdular. Artıq 26-sı gecə bütün ön xətt canlandı. Bütün ön xəttdə canlanma baş verdi ki, tanklar, texnikalar, müəyyən artilleriya bölmələri, piyada bölmələri hamısı gəldilər yerləşdilər yerlərinə. Səhər tezən saat 8 idi, gördüm bir dənə bizim, biz ona kukuruznik deyirlər, təyyarə gedir və onunla da döyüş başladı. Birinci həyəcan, stres. Mənim 6 hədəfim var idi planlı, əvvəlcədən müəyyən olunmuş. Təsəvvür edin, o qədər atış gördüm, mən o qədər artilleriya partlayışları görürdüm ki, təlimlərdə o qədər də görmürdük, partlayışları görürdük, amma o qədər sayda görmürdük. Də tək biz deyildik, ümumi artilleriya bölmələri atış aparırdı. Mən öz atdığım mərmilərin ölçülərini apara bilmirdim. Ki, mənim mərmim hansıdır və hara düşdü. O qədər artilleriya bölməsi çox dəhşət atış apardı və birinci növbədə tanklar girdi döyüşə. Erməni val çəkmişdi, tank əleyhinə xəndək qazmışdılar uzun, dərin. Birinci növbədə tanklar girdi döyüşə. Mən orada piyada bölmələrində dəstəkləmişəm, piyada bölmələrini, motomexanikləşdirilmiş bölmələrdə dəstəkləyirdim, tank bölmələrini. Orada tankların qabağını biz vururduq. Texnikalarımızın qabağını açırdıq ki, bizimkilər daha rahat irəliyə bilsinlər. Və orada o keçirilən həyəcan, stres, o tankın içindəki o danışanın həyəcanı, stresi, mənim qabağımda filan kəsin tankı da o irəliyir, onu da alacaq, mən irəliyirəm, filan yerdə düşmənim, filan faqotu var, tankələrinə vasitələri var, o tank onu vururdu, vurduq onu, sevinirdilər, tankın içindən məsələn ağlaya-ağlaya qışqırırdı, sevinirdi ki, mən bu filan şeyi vurdum, filan şeyi vurdum, artıq o bizi vura bilmir. Təzdən onların üstünə yerirdilər. 8-9 saatda biz 9 kilometr irəlləmişdik. Artıq gün ortaydı biz 9 kilometr irəlləmişdik. 2 dənə kəndi az edirəmişdik Füzuli istiqamətində. Gün ortaydı. Və artilleriyası kimi mən də ən böyük artilleriyanın üstünlüyü ondan ibarətdir ki, öz qüvvələrimizin fəaliyyətini tam dərindən görməsən də onları dəstəkləyirsən. Mən vurmaqla deyil də bu qarşılıqlı bölmələrin qarşılıqlı idarə olunmasıdır da keçdiyi biz Valın istiqamətində onların müşahidələri var idi. Həmişə mənə arzum edir ki, mən o
sən valdan o tərəfe keçsən, bizim səngərdən o tərəfe keçsən, o torpağı öpədən. Yəni buradakı orada mənim döyüş yoldaşlarım da gördülər ki, mən əyildim o torpağı öpdüm ki, yəni bu torpaq üçün biz nə qədər can qoyuruq, nə qədər əziyyət çəkirik. Burada neçə nəfərin qanı var bu torpaqda. Və buradan keçdik, başladıq mövqələri dəyişməyə müəyyən istiqamətlərdə. Gəldik valın qırağında dayanandan sonra düşmən başladı minatanlarla bizi vurmağa. Düzdür, orada elə də itkimiz olmadı, təzdən yenə yer dəyişdik. Yerimizi dəyişdik, o da təlimlən, yenə də təlimlən nəticəsidir. O qədər yer dəyişmə məşq eləmişdik biz, o qədər çox bunu eləmişdik ki, bizim üçün yer dəyişmə adi bir şey idi. Sadə baxırdıq ona. Yerimizi dəyişdik, təzdən başqa mövqeyi tutduq və bizi vuran o minatan batareyasını vurduq. Düşman artıq bilmədi, biz yerimizi dəyişib, arada durmuşuq. Əvvəl görüntü vermişik, bilməmişik. Yerimizi dəyişəndən sonra biz oranı vurduq. Ondan sonra öz bölmələrimizdə biz də rahat hərəkət edirdik. Və sizə deyim ki, o 30 günün Füzuli istiqamətində döyüşümüz 30 gün çox rahat. Elə bir təlimdəyik. Düşmən bizə mərmi atmırdı. Düşmən yerindən tərpənən kimi bizim müşahidədən görsənirdi və yaxud da ki, pilotsuz aparatlardan görsənirdi. Bizə koordinatı verirdi, vururduq. Xocavənd istiqamətində döyüşlərdə tanklar gəldi, gecə saat 3 idi. Dedilər ki, tanklar girəcək döyüşə, Xocavənd kəndlərini götürməyə. Artilleriya kimi sən dəstəkləyəsən, dedim, yaxşı. Döyüş başladı, tanklar yanımızdan keçdilər. Axırıncı tank keçəndə başladıq artilleriya dəstəyini verməyə. Və həmin an 5 ya 6 kənd götürüldü bir gecə. Səhər 3 saat ərzində, səhər 6-ya qədər 5 ya 6 kəndi biz götürdük. Onda tank texnikalarından piyada döyüş maşınları texnikalarına elə də çox itkimiz olmamışdı ilk 3 günü nəzərə alsaq. Məsələn, mən ilk 3 günü o keçirdiyimiz stresi, yuxusuzluq, ağrı, yorğunçuluq, onu indi bu dəqiqə dillə nə qədər deysən də, onu heç kim anlamaz və onu gələk yaşayasın. O şəhidləri görmüşük, insanlar, öz əziyyətimiz. Gəldik Şuşa istiqamətinə, Xocavənd döyüşlərindən sonra. Şuşa istiqamətində düşmənin sursatı yox idi, mən sizə deyim. Mən düşmənin topunu da atmışam, düşmənin mərmisini də atmışam. Düşmən topunu, mərmisini necə var, elə qoyub gedirdi. Onların o komandirləri, komandir hesab elədikləri var onun yanlarında. Onların məsuliyyətsizliyi də o, öz silahı qoyub döyüş meydanında qaçmaq. Yəni o, heç bir kişi üçün, heç bir döyüşçü üçün yəni, fəxr olunası bir şeydir. Udursan da insan silahın yanında ölməlidir, silahını qoyub qaça bilməz. Bunlar amma canlarını üstün tutmuşdular. Topunun silahını, öz avtomatını, öz qeydiyyat dəftərini o qoymuşdu, oraya qaçmışdı. Şuşa uğrunda döyüşlərdə mən Xankəndi Şuşa yolunu ən çox vururdum. Xankəndidən Şuşaya gələn yolu vururdum ki, Şuşanın özünü də vururdum, Şuşa ətrafı kəndləri də vururdum və Xankəndi Şuşa yolunu vururdum ki, onlar təminat göndərə bilməsinlər, silah, sursat, yemək göndərə bilməsinlər və kəşfiyyat məlumatlarına görə döyüş gedəndə artıq ermənilər Şuşanın içində döyüşdülər də onların əsgərləri, döyüşdülər o əsgərləri. Onlar Şuşanın içində 3 gün idi ki, susuz qalmışdılar. Yemək gəlmirdi, su gəlmirdi. Həmin o təminat yolu mən vururdum toplarla və Şuşanın özünü də vururdum. Ondan sonra düşmənin o atışları başladı. Düşmənin hansısa o qara yollarla deyim, hansısa nə tərsə. Düşmənə sursat gəldi, düşmən sursatsız idi. Acınacaqlı vəziyyətdə idi. Son 10 gündə düşmənə sursat gəldi və onlar başladılar atışlar aparmağa. Demə, axır 10 gündə mənim mövqeyimi vurdular. Mövqeyimdən də elə bir yerdə mövqe qurmuşduq ki, başqa yerdə qurulası yer yox idi. Çünki artilleriyanın özünün şərtləri var. Qurulası yer yox idi. Məcbur ora gedib durmuşduq, orada atış mövqeyi tutmuşduq. Onu da sağımdan yol keçirdi. Yol vurulurdu. Elə yol vurulanda mən də vurulurdum yenə. Qabağımdan bir yol keçirdi. Yenə oradan mən vurulurdum. Arxamda qayalıq idi, sol tərəfimdə qayalıq idi. Hərəkət eləyə bilmirdim. Və 10 gün müddətində elə mən məcbur həm oradan atış apardım, həm də ki, sığınacağımda oldum. Orada həm düşmən də atışı mənim üzərimə oldu. Və sursat boşaldılanda mən maşını verdirdi axıya, topların yanındakı sursat boşaldı, qutardı. Sursat boşaldılırdı, 4 dənə əsgər maşının arxasında sursatı boşaldırdılar yerə. Orada maşın düşmən mərmi atdı, düşdüm maşının üstünə. Maşının üstünə düşəndə maşında partlayış oldu. Mən uzandığım yerə
Baxdım ki, maşın yanır. Arxasında da sursatla. Cəmi 4 dənə, 128 dənə mərmidən 4 dənəsini düşürmüşlər yerə. Qalanımızın maşın içindəydi. İstədim, gedəm, əskərin birinin yaralarım oldu onda. İstədim, gedəm, götürəm. Ondan sonra gördüm ki, yox. Götürdülər əskərlər, çıxartdılar oradan. Həkimimiz də var yanımızda, Cicra Bosov Talih. Onlar da götürdülər əskəri, saldılar sığınacağa. Sığınacağa saldılar və topların qabağına biz val vermişdik torpaqdan. Keçdik, orada durduq. Başladı partlayışlar. Atılan mərmilərin partlayışları. Məndə bir canım oradadır ki, mən orada neçə əskərim yaralanıb, necə yaralanıb bilmirəm. Öz maşınımda vurulub. Həm də partlayışlar başlayır. Adam ayağı qalxıb gedib onu müdaxilə edə bilmirsən də partlayışlar var artıq. Pis vəziyyətdir orada. Topların qabağına verilən valla irəlilədim, getdim, çıxdım ən axırıncı topun yanına, birinci topun yanında torpağa girmişdim. Getdim, çıxdım, orada gördüm, yox, əskərlərim salamatdılar hamısı. Yaralı da olsalar, yaxşıdılar. Bağır o Rafiqin əli yanmışdı. Ağay Mürabbasın ayağı yanmışdı. Abdullayev Samiri qəlpə ayağına dəymişdi. Və orada mən çox istədiyim əskər, hamısını çox istəyirəm, sözsüz. Amma xüsusilə qorumağa çalışdığım, çox istədiyim əskər Qasımov Yusif var, Elnur oğlu. Yəni, o insan anası rəhmətə gedib. Atası, anası ilə ayrılıb uşaq vaxtından, yəni ata himayəsində də deyil də. Bacısı yox həyatda, qardaşı yox, bir dənə cuman elədiyi xalası var idi, o döyüşün gecində rəhmətə gedmişdi. Mən o uşağı həqiqətən qorumağa çalışmışam həmişə. Yəni özüm kimi də, hara gedirdim o uşağı mən qoruyurdum ki, bunun həyatda heç kimi yoxdur da, bu da burada. Yəni mən nə qədər aciz insan olaram ki, bunu da düzdür Allahın əlindədir, amma mən niyə bunu şəhid verim də? Bunun həyatda heç kimi yoxdur. Bu qalmalıdır axı, bu insandır. Bu bir ailədən qalan bir nəfərdir. Bu da, yəni, mən özümə sıxışdırmazdım onu. Qasımov Yusif yaralanmışdı orada, qulağından yaralanmışdı. Mən oturdum sığınacağın içində, heç nə eləyə bilmirəm, heç kimi heç nə deyə bilmirəm. Gedə bilmirsən, partlayışlar var. O bilinmir əskər hardadır. Buradan qışqırırıq, Qasımov Yusif, Qasımov Yusif. Başımızı çağırıb qışqırırıq. Sən demə, birinci sığınacağın yanındadır, oradan götürüb əskərlər salıblar ora, yaxşıdır vəziyyətdir. Oradan dedilər ki, yaxşıdır, yanımızdadır, yaxşıdır. Partlayışlar qurtardı, haradasa bir 4 saat partlayışlar oldu. Sonra təcili tibbi yardım maşınına dedik, gəlsin əskərləri aparmağa. Gördüm, Qasımov Yusif yeriyə-yeriyə gəlir, başına sarğı qoyublar belə, həkim sarğı qoyubdur. Qulağına da pambıq qoyub, bunun qulağını sıyırmı aparmışdı. Qulağına belə pambıq qoyub. Gəldi, deyir ki, komandir, ölməmişəm, ölməmişəm, əlini də belə qaldırıb, bir yumruğuna gəldi. Onda mən onu qucaqlayıb ağladım. O 4 dənə əskərimi də onda qucaqladım, hamısını ağladım. Ki, mən yaralı vermək istəmirdim, mən şəhid vermək istəmirdim də, bura qədər hamısını da sağ-salamat gətirmişəm. Yorğun olsalar da, əzgin olsalar da, sağ gətirmişəm, yaralım olmayıb. Niyə burada mən yaralım? Təsəvvür edin, əli yanan əskər, bu tibbi maşın yer palçığı idi, batdı bunları götürmək cədində. Əli yanan əskər bir əli ilə əli yanmışdı, bir əlini belə saxlamışdı. Bir əli ilə maşını itəlirdi ki, maşın oradan çıxsın, bunlar getsinlər. Ayağı yanmışdı əskərin, Ağa Ümir Abbasın. Ayağını qaldırmışdı, bir ayağın üstündə durub maşını itəlirdi. Onda mən həqiqətən də gördüm ki, bu əskərlər, əskər həm də görürdü ki, mən deyirdim ki, itələmin də siz eləmin, biz eləyəcəyik bunu, əskərlər də var. Əskər dedi ki, bizə görə sizin tapşırıq yubanır. Əskər bunu mənə dedi ki, bizə görə tapşırıq yubanır. Siz gedin batıran başına, olun orada. Biz özümüz buradan çıxıb gedəcəyik. Yaralı əskər mənə bu söz deyir ki, siz gedin, yenə tapşırıq edirin. Mən onda həqiqətən də öz əskərimlə mən fəxr elədim. Orada mərmilər düşəndə mənim maşınam, 2 dənə maşını vuruldu. Mərmilər düşüb partlayışlar olanda mənim bir tağım komandirim var. 2000-ci ildə zabit olub, sonradan təxris olub ordusalarından. İndi təzədən orduya çağırılmışdı döyüş üçün. Dindar insan idi. Mərmilər, təsəvvür, oturmuşsunuz torpağın içində, balaca bir yerdə. Yanında da, yuxarısında mərmi var. Mərmi.
mermi partlayır. Yukarıda mermiler partlayır. Bu insan yani yarım metr məsafə var üzerinde mermi ile sənin. Çok yakındır mermiler. Açdı Quran kitabını oxudu. Həmin vaxtı o mermiler partlayında Quran oxuyurdu. Quran bir ayasını açdı oxudu. Mesela mermi partlayır, torpaq tökülür. Torpaq tökülür. Bu Quran oxuyur. Mən onda bir adamın içinde bir hiss olur da həm vaxt. Mən istedim ki, mən şəhid verməyəcəm. Çünkü bu insan mənim mövqeyimdə Quran oxuyur. Özü üçün, buradakı balalar üçün, mənim üçün Quran oxuyur. Bunun özü böyük bir hadisədir. Bir Füzuli ətrafında döyüşlər gedəndə sığınacaqlar qazılmışdı, amma üstünü tam elə də bərkidə bilməmişdi. Döyüş gedicədə qazılmışdı, həm də dəyaz qazılmışdılar. Qabağımızda da ön xət yarılmışdı. Ön xət gedirdi səncər. Mən əsgərlərin hamısını apardım ora, topların yanından çıxartdım, mövqeyim vurulurdu. Saldım o səncərə, hamısını yaydım, o səncərin içində otursunlar, qruplaşma yox da. Saldım ora, sonra əsgərim var, Gözəlov Hacı Baba, Tərlan oğlu. O gəldi Sığınaq kəndində, döyüş gedəndə. Mən vurdular mərmini, atdılar. Sığınacaqdan başımı qaldırdım, gördüm mərmilər yanır. Yəni alov düşüb, mərmilər yanır. Dedim, mərmilər yanır, hamı qaçsın dəriyə. Sığınacaq da effekti intirirdi, onda düz yanındadır mərmilər. Hamın qaçdı dəriyə, sən demə, axırdakı top mənə eşitməyib. Səsimi eşitməyib. Bütün 5 top qaçıb, amma axırdakı top mənə eşitməyib. Təzədən mən dala qayıdırdım ki, onları da çağıram. Gözəlov Hacı Baba da oradaydı, onlar yanındaydı. Mən, təsəvvür edin, həyəcanlı şəkildə qaçırsam, bateriyanın hamısını apardım aşağı dəriyə, hamısını uzatdım, hamısını ara məsafələrinə ki, Allah uzaq arasın, burada vurulsa, heç meçin olmasın da. Təzdən qalxırdım yuxarı, dedilər, bir top qalıb orada, bir top niyyəti qalıb orada. Təzdən yuxarı qalxanda gördüm, Gözəlov Hacı Baba da təpənin yuxarısındadır, ateş mövqeyim oradaydı. Qışqırdım, Gözəlov, Hacı Baba, Hacı Baba qışqırırdım. Gözəlova deyim ki, qaç da qaç gəl. Həm aşağı qaçmışam, həm yuxarı qaçanda, həm də biraz təpə yüksək idi. Qaçanda yoruldum, geriyə-yerə qalxırdım. Həm də biraz həyəcanlıydım. Onda gördüm, erməni bir dənə də mərmi atdı. Gözəlov Hacı Baba ayağını tutdu. Gözümün qabağında da yıxıldı bu. İndi Allah haqqı, belə canımda qüvvə yoxdur ki, mən qaçam onu götürəm gəlim. Arxadan da mən istəmirəm axı kiməsə nəsə olsun. Hirsimdən də partlayıram ki, niyə mənim əsgərimə olur da bu, olmamalıdır. Döndüm əsgərlərə, dedim ki, Əhmədzadə Fuad var idi, bunda əsgərlər var idi. Mənim əsgərlər var idi. Dedim ki, qaçın onu gətirin. Qaçın onu gətirin, da mən yeriyə bilmirəm. Nəsə, bunlar gəb əsgərlə çatana qədər, düzdür, mən də getdim çatdım. Gətirdilər, gördüm Hacı Babanın ayağından dəyib qalbə. Yaxşıdır vəziyyəti. Oturtduq. Həkim də buna ilkin tibbi yardım göstərir. Buna o keyidici iğnələrdən vurdu ki, ağrını hiss eləməsin. Düşmən hansı ki, oran... Orada yol yox. Tanış ərazi deyil. Tanış... Heç birinci dəfədir bütün ordu üçün ancaq xəritə üzərində görmüşük biz oranı. Döyüşə-döyüşə də gedirik. Bizim ordu, bizim qoşunlar həm döyüşüb, həm yol açırdılar. Döyüşə-döyüşə yol açıldı. Düşmən bizi gözləyirdi Xankəndi istiqamətindən, Ağdam istiqamətindən, Qırmızı Bazar istiqamətindən ki, oradan asfaltla hücum olacaq, birinci Xankəndi götürəcək, sonra Şuşaya qalxa bilməyəcək. Şuşa orada, Laçın yolda orada daxil olur da, Şuşa götürəcək. Orada bizim qarşımıza alınacaq. Amma biz el eləmədik. Biz avtomatik Şuşanın özünə hücum elədik. Meşə yolu ilə, döyüşün gedişində. Və o meşənin içindən mən gedəndə görmüşəm, sağ tərəfin o qədər dərin, o qədər sıldırımdır ki, insan orada, yəni bu üzü təpiyə qarşı, düşmən təpədə, sən aşağıda döyüşə-döyüşə, polnu, tam təchizatla əynində branjletim var, veşmişovum var, hamısı əynində, əlində silah, döyüşə-döyüşə gedirsən. Və getdilər, Şuşa o alınmaz qala dedikləri o, böyük dağ var. Şuşanı inşallah bir gün qismət olsa görərsiniz. O dağın üstündədir Şuşa.
dağın üstündədir. Bir tərəfdən düzdür, Xankəndi tərəfdən elə də dağın olduğu bir hiss olunmur. Pərəvallarla qalxırsan, amma biz tərəfdən, bu Sığınaq kəndi tərəfdən dağdır böyük. Oranı o əsgərlər, o yolu mən də getmişəm, görmüşəm. O əsgərlər döyüşə-döyüşə qalxdılar. Erməni biz Şuşaya girəndən sonra gördü ki, biz Şuşadayıq. Erməni oradan bizi gözləmir. Hamısı bütün qüvvəsini yığmış Xankəndiyə. Şuşanın qabağını oradan alsın. Bu da mümkün olmadı. Biz ora girəndən sonra Xankəndi avtomatik bizdə qalırdı. Xankəndi də bizdə qaldı, Ağdamın bir hissəsi qaldı. Ondan sonra erməni artıq o müqavilə bağlanan gecəsi erməni çarəsiz halda gördü ki, nə qədər qüvvəsi bunun, nə qədər insanı qalıb ki bizim əlimizdə, mühasirədə. Ağdam istiqamətdən bir ucum, Şuşa istiqamətdən bir ucum, Xankəndi böyük şəhərdir. Qaldı, Xankəndi ətrafı kəndlər hamısı qaldı bizə, erməni məcbur oldu ki, qol çəkdi. Yoxsa erməni bizi, əgər biz oradan hücum eləsəydik, bəli siz deyəndə, bəlkə də, amma inanmıram yenə də, yəni orada hamı qanı bahasını olur, son damla qanına qədər irəli gedirdi, bir metrdə irəli gedim, amma yenə şəhid olum orada. Hamı ondan razı idi. Xankəndi istiqamətində hücum olsaydı, itkimiz çox olsa da, şəhidimiz çox olsa da alacaqdıq. Amma belə daha rahat oldu və yuxarı komandanlığın canavarı başkomandan apardıq o döyüş taktikası, döyüş siyasəti və Müdafiə Nazirində oturan o, necə deyim, böyük rütbəli şəxslərin, istər cənab nazirin özü də olsun, apardığı o hərbi taktika siyasəti idi ki, o bizi gətirdi, çıxartdı Şuşaya rahatçılıqla və asanlıqla. Asanlıq deyəndə müharibədə çətinlik olmalıdır, amma biz elə də əziyyət çəkməliyik. Ordumuzda şəhid oldu, şəhiddən hamısı da xoşbəxt şəhid oldular. Bunu mən sizə deyim. Mən gülən şəhid görmüşəm. Heç tanımırdım, bilmirdim kimdir. Adım, familiyasını bilmirdim, orada maşına binəndə şəhid olmuşdu, amma üzü gülümsüydü. Mən onu maşına bindirəndə görmüşəm. Bütün şəhidlər xoşbəxt şəhid olur. Çünki onlar şəhidli böyük uca zirvədir. Hər adama qismət olmur. Mən də o döyüşdən çıxmışam, heç yaralanmamışam. O zirviyə qalxmaq hər adama qismət olmur, onlar o zirviyə qalxırlar. Ordu Xalq Birliyi, mən yəni, bu, heç kim bu qədər yardımı təsəvvür eləmirdi, bu qədər köməyi, bu qədər insan birliyini, bu qədər orduya qayğını. Biz bu qədər görmüşdük bizə, şəhərdə də olanda bizə hərbiçilərə hörmət edirdilər, amma bu qədər olduğunu heç kim təsəvvür eləmirdi. Yəni, necə ki, gəldilər, məsəl üçün, bizə o böyük trallerlər var, maşınlar, onlarla bir biz su gəlirdi. Yemək gəlirdi, ərzaq gəlirdi. Özüm şəxsən nəzarətlə verirdim və yeməkləri də. Yemək gəlirdi bizə, məsəl üçün, meyvələr gəlirdi. Alma yeşiyi ilə bir yerdə o qədər almamız çox idi ki bizim. Damaq göndərmişdi, onu Qubadan ən çox göndərmişdilər, sağ olsunlar. Məsəl üçün, orada bizə paltarlar göndərirdilər. Corab, əlcək, papaq, şar, sviter. Adi mülkü köyünə insan öz əynindən sviterini çıxarıb göndərmiş. Doxu iyi gəlirdi paltardan. Mən onu iləmişəm. Adi paltardan doxu iyi gəlir. Qalın sviter idi, boğazdı. Onu mən əsgərə verəndə gördüm ki, ondan doxu iyi gəlir. Bu insan geyinib bunu. Öz əynindən çıxarıb göndərib. Adyal var idi. Görürsən ki, Adi adyaldır. Üstündə məsəl üçün el iyi gəlir. Adam gəlir, görürsən ki, yox. Bu, həqiqətən də o yuyucu tozların, ev yuyucusu tozu iyi gəlir də bundan. Məsəl üçün, orada yeməyi yeyirdik. Baxırdım uşaqların üzünə, deyirdim ki, bax, bu cəmaat bizim dalımızda durursa, cəmaat bizə arxa dayaqdırsa, bu qədər şey eləyirsə, öz evinin əşyasını bizə göndərirsə, yəni bunun üzü qara qayıtmaq olmaz. Ölsək də, ən axır momentinə qədər hamı döyüşməlidir. Bax, onu hamı da razılaşmışdı, hamı barışmışdı ki, mən döyüşəcəm, nə olur? Çünki millətim mənim arxamdadır. Bu cəmaat mənim arxamdadır. Hər gün qadını da, uşağı da, böyüyü də bizə dua edirlər.
bizim için dua edilir ki, birinci növbədə dua edilir ki, canımız sağ olsun. İkinci növbədə dua edilir ki, müharibəni tez udaq. Şuşada çox döyüş təşkil edildi. Şuşanın tək bir günə Şuşa alınmadı və yaxud da bir günə girilmədi ora. Müəyyən qüvvələr hərəsi bir istiqamətdən müəyyən tarixlərdə girirdi. Mən ayın, deyim də, ikisi idi. Ay, ikisi mən Şuşa istiqamətini vururdum. Toplarla ki, bizim qüvvələr orada döyüşür. Ondan sonra ayın Xankəndi istiqamətini yenə bayaq dediyim kimi vururdum. Onlar ona təmirat göndərəmirdilər və özləri təslim oldular Şuşada. Çox hissəsi özləri təslim oldu və Şuşaya mən gedəndə mən bir moğulun görməyə getmişdim. Mən Şuşan kəndindəyəm. Şuşan kəndindən bu aydın məsələci artilleriyə vuracağı yerdə durmur. Ondan biraz kənarda durur. Şuşan kəndindəyəm, getdim bir moğulun görməyə. Şuşa məscidinə getdim. Bizim qüvvələr oranı sərgə salmışdılar. Bizim qədər baxmamışdılar da. Müsəlman kimi yanaşmamışdı oran məscidə. Cıdır düzü var. Paşinyan orada rəqs edirdi orada. Orada bizim uşaqlar rəqs edirdilər. Onu gördüm, mən kövrəldim orada. Ki bizim uşaqlar orada rəqs edirlər. Düşmən çox kasıb, çox acınacaqlı yaşayıb. Yəni, hansı ki, hələ onların şəhər memarı işləri elə də güclüdür. Mən Şuşa kimi böyük, mən deyirdim ki, Şuşa ən azı, nətər deyim, Bakı səviyyəsində olmalıdır da bura ki, bura Şuşadır, bura Qarabağın tacıdır. Deyirsən ki, Şuşaya elə baxıblar ki bunlar. Yəni, sən istəmərsən ki, Şuşanı bu halda görəsən. Azərbaycan əsgəri ilə düşmən əsgəri müqayisə eləmək olmaz. Çünki düşmən ki, əsgəri deyil. Mən ki, qorxaqdır. Qorxaq. Yəni, bizim əsgərlər də, şəxsən mən də, görmüşəm ki, erməni qaçır. Mənim əsgərim mənim yanımda durub, amma erməni qaçır. Mənim əsgərim var idi ki, divizyon komandirimiz mərmilər partlayan vaxtı söhkənmişdi torpağa, arxamızda mərmilər partlayırdı. O əsgər özünü atdı, divizyon komandirimiz dedi ki, amandır, birdən sizə nəsə olar. Öz canını o əsgər divizyon komandirinə fəda verirdi ki, sizə heç nə olmasın, mənə olsa da olur, əsgər edirdi. Mən onların yemək qablarını gördüm. Bizə verilən quru ərzaq payında elə gözəl təamlar var ki, adam yedikcə yeyir. Amma onlarına baxırsan, yağsız, duzsuz 2-3 dənə yemək qoyublar içinə. Bir günlük ya bu əsgərin yeməkdir. Əsgərin bir saatdə yeyib qutarsa doymayacaq. Elə bir yeməklər verirlər. Qidaları elə zəifdir. Təminatları zəifdir, sursatları yoxdur. Bu əsgər necə bizim əsgərlə müqayisə ola bilər ki? Möhkəm dəstək. 4 gün dayanmadan yatmadıq, ancaq ateş apardıq və çox yorulmuşduq. Artıq əsgər də yorulmuşdu, mən də yorulmuşdum. Gecə istirahat eləyəsi olduq. Gecə istirahat elədik, səhər tezdən idi. Zöhrablı Məhərrəm var, müddətdən artıq da çavuşdu. Zöhrablı Məhərrəm gəldi ki, bəs komandir səhər tezdən saat 5 idi, onda xışqırır. Qalxın, qalxın, nə yatıbsınız, qalxın, qalxın. Dedim, belə acaldan baxdım, dedim, Zöhrab, nə olub, nə qışqırsan da. Deyici komandir, qələbədir, qutardı, müharibə qutardı. Birinci sevindim, amma o qədər yorulmuşduq ki, ayağa durmağa halımız yox idi. Dedim ki, qop 5 dəqiqə özümə gəlim durmaya qədər. Şənliklər başladı, oynayırdılar. Onda ödəm özü ilə, həm özümlə, həm də bölməmlə. Mən fəxr edirdim ki, mən şəhid vermədim. Bura qədər gəlib çıxmışam, bölməmi gətmişəm və döyüşmüşəm. Uca bayraq bizim, hey! Zəfər bizim, haq bizim, ən uca bayraq bizim, hey! Açın şu
ayın biri Laçın ən axırıncı qaydanda yenə qələbə sevinci ilə biz qeyd elədik. Öz əsgərlərimdə gördüm, mən ondan qarşı çıxış elədim. Qeyd elədik ki, belə xoşbəxtçilikdir bu bizim üçün ki, biz torpağımızı almışıq. Bu tarix boyu müharibələr oxumuşuq, müharibələr eşitmişik, amma müharibədə iştirak edən nə çəkdiyini bilməmişik. Amma eşitmiş məsələn, filan yerdə, filan vaxtı, filan döyüş olubdur. Biz həmin döyüşün içində olmuşuq və tarix bizdən danışacaq. Dedilər, filan vaxtı, filan yerdə döyüşüblər. Düzdür, səni, məni heç kim xatırlamıyordu, demedi filan kəs var idi. Ancaq döyüş yoldaşlarımız birbirimizi xatırlayacaq. Amma o kitabı ki, gələcək nəsil açıb oxuyanda, tariximizi oxuyanda, Şuşanın azad olunmasını nəsil oxuyacaq 8 noyabrda. O, məsələn, deyəcək, həqiqətən də Azərbaycanın ordusu bunu eləyib. Gələcək nəsil üçün də bizim ordumuzun gözəlliyi deməkdir o. Gələcək nəsil də bizim gücümüzə qadir olacaq, bələd olacaq ki, biz nəyə qadirik, biz nə bacarırıq. Yoldaşlar, gəldiniz könüllülər, istər könüllülər olsun, istər batalyon daimi heyəti, istər müddət tanıdıqlar, cənab zabitlər. Gəldiniz bura, sağ olun, döyüşdünüz, bu torpaqları aldıq. Yəni, bu bizim üçün bir fəxirdir və siz bundan sonraki nəsillər üçün qocalsaz belə ömür boyu həmişə dilimizdə olacaq ki, mən döyüşmüşəm öz övladlarımıza, nəvələrimizə, öz qardaşlarımıza, qohumlarımıza deyəsiniz ki, belə bir bölmə var idi, belə bir insanlar var idi. O vaxt, yəni biri Çavuş Zöhrabın yanında saxlayacaq, biri nə bilim Vəliyarov yanında saxlayacaq, biri tam komandirin yanında saxlayacaq, biri məni yanında saxlayacaq. O vaxt belə bir insan var idi. Bizə komandiri eləyirdi. Bizlə bərabər döyüşürdü. Əsgər yoldaşlarınız bir-birimizi həmişə yadınızda saxlayasınız. Bundan sonra hani bu hərbi elə bir yerdir ki, bu yeganə qurumlardan biridir ki, tanımadığın, bilmədiyin insanlarla birgə olursan və onlarla mehribançılıq yaradırsan. Kabrın 29-u artıq evə mən xəbər verəcəm, mən gəlirəm. Evdə sevinç, balam gəlir, balam gəlir, anam sevinirdi. Ayın 31-nə mən bilet almışdım, gəldim. Mənə yolda Hüseynatlan uşaqları tanışı çıxdılar. Mənə şəhid paltarı verir. Bunu Naxçıvana çatdırmaq lazımdır. Ayrıqda bəs səndən götürəcəklər. Götürdüm paltarları, gətirdim. Naxçıvana çatdım. Çox adam gəlmişdi, bayraqlarla, sevinclə qarşıladır mənə. Şəhidin paltarları mən şəhidin qardaşına verdim. Paltarları təbii verdim. Ondan sonra onun atası mən təzədən gəldi, qucaqladı. Dedi, sən mənim oğlumun qoxusunu gətirdin, sən mənim oğlumu gətirdin. Rəisimiz var idi orada, o yaxşı söz işlətdi. Var əsgər yoldaşı, var döyüş yoldaşı, var qalib ordunun yoldaşı. Biz qalib ordunun əsgər zabit yoldaşlarıyıq. Biz hal-hazırda yaxındakı medal ordunun 100 ili yübileyi ilə bağlı verilib. Digər 3 medalım da döyüşlərə görə verilib. Biri Füzuli uğrunda gedən döyüşlərə görə, Xocavənd uğrunda gedən döyüşlərə görə və Şuşa uğrunda gedən döyüşlərə görə medallarla təltif olunmuşam. Şuşada xidmət eləmək, onu yaşayıb görmək lazımdır. Yəni, Şuşada gəzmək lazımdır. Gəlirsən, baxırsan mərmilərin düşdüyü yerlərə, deyirsən ki, bunları mən atmışam. Şuşadan gəlmişəm, Şuşaya gedəcəm. O ermənin də fikirləşdiyi, o alınmaz qala dediyi, heç kimin ala bilməyəcəyi dediyi, Azərbaycan əsgərinin aldığı, o mənim əsgərlərimin, digər Azərbaycan əsgərin aldığı Şuşaya gedəcəm, xidmət yerim də oradır. Hələ ki, müəyyən bir vaxta qədər orada təyin olunmuşam. Xidmət yerim oradır. Gedib orada xidmətimi davam elətdirəcəm.